Bugün Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çağacağı gözlənir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı ehtimalı var. Güclü şimal-qərb küləyi mülayimləşəcək. Gündüz 25-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı, şimşək çağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntının intensiv və güclü olacağı, dolu düşəcəyi, gecə saatlarında isə yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Axşama doğru isə əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Gecə və səhər arabir duman olacaq. Qərb küləyi gecə və səhər ayrı-ayrı yerlərdə arabir güclənəcək.